22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Əvvəlcə qeyd edək ki, bu videoda bəhs edəcəyimiz bəzi məlumatları əvvəlcədən bilsək də, bugünə qədər gizli saxlayırdıq. Çünki hərbi sir sayılırdı. Lakin artıq düşmən ölkədə bu barədə məlumatlar yayıldığı üçün xalqımızın da bunları bilməsi lazımdır. Videonu diqqətlə və sona qədər dinleyin. Qarabağla bağlı ən son və gizli prosesləri diqqətinizə çatdıracağıq. Bəli, artıq sir deyil ki, Azərbaycan ordusu müharibəyə hazırdır. Bu sahədə diplomatik addımlar da atılıb. Yavaş-yavaş Azərbaycan xalqı da müharibəyə hazırlaşdırılır. Müharibənin dəqiq tarixini isə yalnız bir şəxs bilir. Bu barədə bir qədər sonra ətraflı danışacağıq. İndi isə gələk əsas proseslərə. Ermənistan Başnaziri Nikol Paşinyan Tovuzla həmsərhəd olan Tavuş bölgəsində olub. Növbəti dəfə sərsəm bəyanatlar verib, öz xalqına qələbə nağılları danışıb. Bütün bunlar o anlama gəlir ki, təcavüzkar düşmən müharibənin qaçılmaz olduğunu başa düşür və indi xalqının ruh yüksəkliyini təmin etməyə çalışır. Artıq İrəvanda da bilirlər ki, Azərbaycanın Ermənistana Qarabağla bağlı verdiyi son vaxt bitib. Son vaxtlar müharibənin tarixi ilə bağlı da müxtəlif fikirlər səsləndirilir. Bir sıra təhlilçilərə görə vəziyyət belə davam edərsə, payızda, yəni oktyabr-noyabr aylarında cəbhə xəttinin Qarabağ istiqamətində antiterror əməliyyatı başlaya bilər. Bəzi məlumatlara görə, hətta bu yöndə son texniki-taktiki hazırlıqlarda yekunlaşmaq üzrədir. Cəbhəyanı bölgələrdə müdafiə xarakterli işlərin intensivləşdirilməsi də bu qəbildəndir. Müharibədə uğur məsələsinin gözlənilməzlik faktoru ilə əlaqəli olduğunu nəzərə alsaq, o zaman dəqiq tarixin yalnız Azərbaycanın Ali Baş Komandanında olduğunu söyləmək olar. Əlbəttə ki, Azərbaycan müharibə barədə Ermənistanı xəbərdar etməyəcək. 2016-cı ilin aprelindəki kimi qəfil zərbə taktikasına üstünlük verəcək. Ermənistan tərəfinin müharibəyə hazırlaşdığı artıq sir deyil. Hətta son məlumata görə, Ermənistan silahlı qüvvələrində bir sıra məhdudiyyətlər tətbiq olunmağa başlayıb. Belə ki, Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilir ki, məcburi müddətli hərbi qulluqçuların bütün növ məzuniyyətləri, sərbəst buraxılmaları və görüşləri qadağan olunur. Müqaviləli erməni hərbi qulluqçular üçün də məhdudiyyətlər tətbiq edilir. Düşmən ölkə bunun pandemiyanın qarşısını almaq üçün atılmış addım olduğunu iddia etsə də, ekspertlər hesab edir ki, məsələ tamam fərqlidir. Belə ki, Ermənistan öz hərbi qulluqçularını məzuniyyətə buraxmamaqla hərbçi çatışmazlığının qarşısını almağa çalışır. Ermənistanın Vətəndaş Şuuru İctimai Təşkilatının sədri Narik Samsonyan şok fikirlər səsləndirib. Onun bu fikirləri Ermənistanda geniş rezonans doğurub. Belə ki, Samsonyan sosial şəbəkə hesabında bu sözləri yazıb. Stat, qırmızı tabutlar və qara lentlər evlərə yaxınlaşır. Hazır olun, cənablar, hazır olun. Bəs gətirdiyiniz mədəniyyətdən çəkəcəyinizi bilmirdiniz? Bu sizin itilənmiş bizinizdir və əvvəldən adət olduğu yerə dərindən nüfuz etməyə başlayır. Çox tezliklə tabutlar və qara lentlər Nikol Pərəst evlərə yaxınlaşacaq və heç olmasa o zaman onlar yediklərinin ölçüsünü hiss edəcəklər. Bəzi ermənilər onun bu sözlərini müharibənin başlayacağına eyham kimi qiymətləndiriblər. Bəs gəlin görək cəbhənin Azərbaycan tərəfində nələr baş verir. Bu barədə danışan politoloq Eldar Namazov şok faktların üstünü açıb. Onun sözlərinə görə düşmən bəzi proseslərdən xəbərdardır. Ona görə də xalqımız da bunları bilməlidir. Stat. Bizdə könüllülərin orduya cəlb edilməsi istiqamətində addımlardan bir gün sonra Ermənistan da bu haqda qərar qəbul etdi. Deməli, dövlət müharibəyə çox ciddi hazırlaşır. Müharibə elə vaxt olmalıdır ki, ermənilər onu ağıllarına belə gətirməsinlər. Əsas odur ki, müharibəyə hazırlıq gedir. Cəbhəyanı kəndlərdə bunkerlərin tikilməsi, hazırlanması normal addımlardır. Bunlar mülki əhalini qorumaq üçündür. Statın sonu. Bəli, bir müddətdir cəbhəyanı kəndlərdə səngərlərin qazıldığı, sığınacaqların düzəldiyi haqda söz-söhbətlər gəzir. Politoloq bunun müharibəyə hazırlıq olduğunu vurğuluyub. Eldar Namazov Qarabağda keçiriləcək antiterror əməliyyatı zamanı Türkiyə amilinin rol oynayacağından da danışıb. O deyib, Türkiyənin regiona gəlişi Rusiyanı neytrallaşdıracaq. Əvvəlcə müharibə edib vahid qoşun hissələri yaratmaq lazımdır, yoxsa əksinə, bu sualların cavabı Ali Baş Komandandadır. Bütün məlumatlar ondadır. Statın sonu.
Şübhə yox ki, Azərbaycan dost tərəfdaş ölkələrdən silah-sursatı və ən müasir döyüş sistemlərini vitrində paslatmaq üçün almayıb. Bir nömrəli hədəf Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsidir. Belə görünür ki, İrəvan ərazi bütövlüyümüzü xoşluqla tanımayacaq. Demək, güc yoluna başvurmaq lazımdır. Lakin bundan ötürü yetərli hərbi güclə yanaşı daxili milli barışıq və işğala qarşı yekdil cəbhə tələb olunur. İyul döyüşləri zamanı Bakıda keçirilən orduya kütləvi dəstək nümayişləri, siyasi təşkilatların verdikləri bəyanatlar bu məsələdə problemin olmayacağını göstərdi. Qalır daxildəki milli satqınlar və 5-ci kolonçular. Eldar Namazov deyib ki, ölkə daxilində təmizləmə işləri, 5-ci kolonun nümayəndələrini hakimiyyət orqanlarından uzaqlaşdırmaq, neytrallaşdırmaq məqsədi daşıyır. Stat. Mən çox istəyirəm ki, bu islahatlar davam etsin. Bununla bağlı bizi böyük çətinliklər gözləyir. Buna görə də çox böyük narahatlıq keçirirəm. Geosiyasi məsələlərdə, Qarabağ probleminin həllində, eləcə də daxildə çox ciddi problemlər mövcuddur. Dövlət qurumlarında 10 illiklər boyu rəhbər vəzifə tutanları təmizləmək olduqca çətin işdir. Statın sonu. Müharibə ehtimalı ilə bağlı danışan politoloq İlqar Vəlizadə də maraqlı fikirlər səsləndirib. O, müharibəni kifayət qədər real gördüyünü açıqlayıb. Stat. Tarixə nəzər salsaq görərik ki, nə vaxt müharibəyə hazırlıq gedirsə, müharibə də olur. Sadəcə müharibənin başlaması üçün müəyyən təkan lazımdır. Hərbi büdcənin artırılması, cəbhə və sərhədyanı zonalarda atılan müəyyən addımlar müharibəyə hazırlığın əsas göstəriciləri sayıla bilər. İri miqyaslı təlimlərin çoxalması, təmas xəttində toqquşmaların artması da bu hazırlığın bir hissəsidir. Ermənistanın da müharibəyə hazırlaşdığı göz önündədir. Lakin bu müharibə nə vaxt olacaq, bunu demək mümkün deyil. Bir sözlə, vəziyyət bizdən hər an müharibəyə hazır olmağı tələb edir. Statın sonu. Əziz dostlar, istər ölkədə cərəyan edən hadisələr, istər də düşmən Ermənistanda baş verən son proseslər göstərir ki, Qarabağla bağlı müharibəyə gün keçdikcə daha da yaxınlaşırıq. Bu mövzu ilə bağlı baş verəcək bütün proseslərdən xəbərdar olmaq üçün kanalımızı izləməyə davam edin. Əgər hələ də abunə olmamısınızsa, kanalımıza abunə olaraq yeni videolarımızdan xəbərdar ola bilərsiniz. Zəfər bizim olacaq. Sağlıqla qalın.